Salamun aleyküm Sərvər bəy, xoş gördük sizi. Salam aleyküm. Təşəkkür edirik ki, vaxt ayırdınız bizimlə bu müsahibəyə. Biz də Kim TV olaraq və Bakı Birlik Təşkilatı olaraq tərtərdə yaşanmış əslin faciəsini araşdırmaq, işıqlandırmaq və cəmiyyətimizə çatdırmaq üçün əlimizdən gələni eləyirik. Və buna görə də biz gəlmişik sizin kəndə qonaq. Təşəkkür edirik ki, vaxt ayırsınız. Sərvər bəy, İzləyicilər üçün də istəyərdim ki, maraqlı olsun və ilk öncə özünüz haqqında qısa informasiya verərdiniz ki, bildiyimizə görə, yəni əvvəl də söhbət elədik, siz müddətdən artıq xidmətdə olmuşsunuz, yəni Maxay kimi işləmişsiniz. Yəni necə oldu siz gəldiniz, Maxay kimi oldunuz və sonra keçid alaq necə oldu, sizi həbs elədilər, aldatdılar, apardılar, yoxsa rəsmi bir kağızla, sənədlə və s. və laxır. Buyurun. Çox sağ olun, Allah köməyiniz olsun. Gəldiyinizə görə də. Qəhrəmanov Sərvər Fəqani oğlu Ağdam rayonunun Zəngəli kəndi. 2016-nın iyun ayında kursda olmuşam Ağca kənddə. Sentyabr ayının 29-u da təyin edilib 700 saylı hərbisiyə. 9 ay xidmət eləmişəm. Ayın 1-i mayın 1-i aparıblar bizi Corana. Təlimə. Təlim. O Görandakı poligondan söhbət gedir, nə? Bəli, bəli. Getmişik təlimə, orada palatka zad qurub, ayın 5-inə kimi gəliş olub. 3-3-4-4 gəlib aparırdılar. Maxey zabit həyətin. 5-i də bizi apardılar. Dedilər ki, gedirsiniz İsmail Bəyliyə izahat verib qayıdıb gələsiniz. Biz 8 nəfər idik. Gəldilər, adları çəkildi, filan kəs, o filan kəs. Mən çıxdıq qabağa, bizi maskallar yığdı kamaza, götdülər, apardılar. Biz təzə İsmail Bəyliyə təzə çastı, bizi çəyə dönəndə sağa döndü, köhnə Markşavana, köhnə hərbisiyə. Getdik, çatdıq ora, saat 5-6 radəsi olardı. Bizi kamazdan dedilər ki, yəni baxmayın, baxmayın, cotdular, bir-bir atdılar pəncərədən çəri. Hətta qaşımanda partladı, çənəmdə biraz cırıldı, dişlərim bir-kisi düşmüşdü. Bu, güman eləyirəm ki, saqqalı məhz o çənənizin cırılmağına görə gizlətmək üçün saqqalıdır. Bəli, ona görə. Biz 8 nəfər, Ağayev Elçin olur, Sultanov Babəy olur. Leytinat Əbdül var idi, o olub, İbrahimov Nicat olub, İbrahimov Abbas olub, Abbasov Nicat olub. Oradan üzrə bizi döyə-döyə ceyi soyundurdular, bir dənə şalvar qaldı. Kiteri çıxartdılar, mayka ilə, bilöy ilə gözümüzü bağladılar. Orada da ikinci mərtəbə birə belədir də, biz nətər qaldırdılarsa yan oranı. Göz bağlı, əl bağlı, qalxdıq ikinci mərtəbədə. Səslər gəlir, ağlamaq gəlir. Da dəyişət də. Düzülmüşük, hamımız göz bağlı, əl bağlı. Şlankla, durpayla, almaturla döyə-döyə gedirlər də. Soruşan da yoxdur ki, deyirsən ki, nə günaha görə mənə deyirsən də. Həbə belə şeylərə görə. Üç gün gecə gününüz bu şey oldu, gölmək oldu da, yəni yatmaq yox. Bir şeydə çömətmə, əldə arxadan bağlı. O qaydada yəni döyürlər, toka verirlər, məftil deyir, baro deyirlər, bro deyirlər onu, 32-li şlank var ya onunla. Plastik borular. Bəli. Bu üzr istəyirəm, sizi biz Marquşavana götürəndə. Bir qeydiyyata zada aldılar mı? Xeyr, xeyr, heç bir qeydiyyata almadılar. Elə sadəcə maşından düşürdü, pəncərədən saldılar. Bəli, maşından düşürdülər, dedilər ki, bir dənə yerə baxmayın və götdülər bir-bir. Onlar da hamısı elə çıxdır, baxdıq da, yəni maskallar idi, hamısı da yekə insanlar idi. Oradan üzrə ikinci mərtəbəyə qalxandan sonra biz üç gün gecə gündüz yəni yatmaq da yox idi. Ağlamaq, ay kim, turqa üstündə oturmaq kimi. Kravata bağlayıb, tok verməyə kimi asmaq, hamısı
eşitirik də səslər hamı bir yerdə. Onlar içərdə mindən çox adam olar. O köyünə hərbistədə, Malik Şabanın köyünə hərbistəsində. Ayın 8-i gecə saat 3 idi. Bizi düzdülər, Malik Şabandan çıxartdılar. Gecə də nətər yağış yağırsa, görmürük yağış yağdığın. Bütün suyun içindəyik də. Mindidilər Kamaza, çatdılar. Getdik 8-ə. Köyünə orada mal binəsi var ora. Deməli, Malik Şabanda 3 gün qaldıq. Bəli, 3 gün qaldıq. Ayın 5-i getmişdik, 8-i axşamı gecə saat 3-4 arasında. Bu digər hərbi hissəyə keçməmişdən öncə mən istəyərdim Marquş Avandakı hadisələr barəsində bir az spesifik suallar verim. Çünki bir çox bu müsahibə verən zərər çəkmişlərdən biz bilirik ki, artıq ən dəhşətli işgəncələri və ən çox ölüm halları məhz Marquş Avanda başlamışdır. Bəli, Marquş Avanda olur. Marquş Avanda sizə şəxsən hansı işgəncələr verilmişdi? Marquş Avanda dırnaqlarımı çıxartdılar, 2 dənə dırnaqlarımı çıxartdılar orada. Yaxınlaşdıra bilərsiniz, əhli olmaz. 2 dənə deyil, sədəbimi çıxartdılar Marquş Avanda. Təşəkkür. Sonra, bilirəm, əziz izləyicilər, əslində burada canlı-canlı bu tipli sualları verəndə bu müsahiblərimiz əslində həmin şeyləri yaşayırlar, yəni bir az əsəb və stres yaranır və bir çox hallarda danışmaq çətin olur və biz özümüz də bunu yaşayırıq. Amma xahiş edirəm, bir az toparlana ki, ətraflı ictimaiyyətimizi işıqlandıra bilək də, informasiya verə bilək. Dırnaqlarınızı çıxartdılar əlinizdən, ayağınızdan çıxarmadılar. Xeyr, ayağınızdan yox, əlimdən çıxartdılar. Bu, adətən bəzi müsahiblər deyirlər ki, dırnaqları çıxardandan sonra olana yerinə duz basmaqdır, oradan tok verməkdir və s. və laxır. Elə bir hallar da mı oldu? Toku çıxartdıqları yerdən vermədilər. Buradan saldılar, orada 3-4 dənə otaq deyilən yer, balaca otaqlar var idi. Dedilər, burada 3-4 nəfər, yəni faktı ölüb, dən gözümü açdılar, dedilər ki, yəni boynunu almasan. Bunların yanına ölüb, qalasan bunların yanında. Öldürülmüş şəxsləri göstərdilər. Bəli, öldürülmüş şəxsləri. Neçə nəfər idi orada? 4 nəfər gördüm, yəni bir dənə gözümü açdılar, təzdən bağladılar. Tanıdınız mı həmin öldürülən şəxsi? Xeyr, pis gündə, yəni hər tərəf qan, hər tərəfi qaraltı şeydə. Artıqlar bir dənə göstərdilər, sonra bağladılar. Yəni, sifətləri tanınmaz halıydı. Xeyr, sifətləri ağzı üstü uzandırmışdılar. Biri də hətta xırıldayırdı. Yəni, hələ ölməmişdi. Bəli, hələ ölməmişdi biri də. Dedilər ki, sən Allah verdiyi vanarın toyu olub, sən orada iştirak eləmsən, ermənilərlə oturub yeyibişimsən. Məndə nətər döymüşdülərsə, hərbiyə gələn tarix təmiz yadımdan çıxmışdı. Sonra araşdırandan sonra, bildim ki, mən 3 aydan sonra gəlmişəm də, anarın toyundan sonra hərbisiyə gəlmişəm. Yəni, hərbi xidmətə? Bəli, hərbi xidmətə. Anarın toyundan sonra gəlmişəm. Dedilər, yox, çəkiliş eləməmisiniz. Ağacın altında oturmuşsunuz. Orada yeyib içmişsiniz. Siz kasetə düşməmişsiniz. Sonra hansı işgəncələr verildi Marquş Avanda? Deməli, dırnaqlarınızı çəkdilər, döyürdülər, tok da verdilər. Bəli. Sonra? Sonra ayaqlarımızın altına durpayla döyürdülər. Asmışdılar ayaqlarınızı? Xeyr, asmaq olmamışdı, asmaq asılmamışdım ben. O ayaqlarım... Məqsədlər, bu erməni götürməkdə məqsədiniz nə idi ki, bu sualı verirlər ki, sizə ki, erməni götürmüşsünüz, ayaqca götürdük. Məqsəd nə idi ki, ermənini götürməkdə bu toya? Nəyəcə idi erməni ilə, nə deyirdilər? Hətta cəhə ermənini gətirmişsiniz toya, buraları göstərirsiniz erməniyə ki, biz tərtəri də verəcəyiz erməniyə. Deyə bilmirdiniz ki, bu şahin gözlər və s. baxır? 100 dəfə deyirdi, yəni xeyri yox idi. Stola bağladılar, ayağımın altına eyləq, durub xaynanıcə elədilər ki, boynunu al. Göstərdi, yaxı səni apardıq, otağa göstərdik ki, yəni sənin yerin oradır. Sərvər bəy, bu Marquş Avanda, yəni siz bayaq dediniz ki, 4 nəfər insanın meydi, yəni 3-ü ölmüşdü, bir də xırıldıydı, ölmə üzrə idi. Ondan əlavə, orada öldürülənlər barəsində eşitdiyiniz, bildikləriniz var idi mi? Yox, yox, ondan əlavə.
Bəs bu Marquşavanda bir çox müsahiblərimiz bu barədə danışır. Qeyri-etik, qeyri-əxlaqi işgəncələr ki olurdu, baş verirdi. Bunları necə eşitdinizmi, gördünüzmü, bildinizmi? Bəli, eşitirdik, eşitməyinə. Sadəcə deyirdilər ki, yəni o butulka üstündə boynunu almasan, sən də oturasan butulka üstündə. Qasımov qorxmazı gətdilər ora. Saldırar onu da balaca otağa. Biz böyrə-böyrə durmuşduq. Dedilər, gəl gedirsən sən də çaya. Otağa o çayları görəsən sən də. Olan haqqı hesabları görəsən. Yaxşı, biz Marquşavandan sizi Mingəçevir aparmaqda məqsəd nə idi? Yəni, hansı bir hadisə baş verdimi? Sizi daşıdılar ora, yoxsa... Xeyr, onu bilmirəm, nə hadisəsi baş verdi. Gecə saat 3-4 olardı. 12 kamaz olardı, 11 kamaz olardı. Bütün hamını yığdılar. Gətdilər 708-ə, o köhnə mal binəsi idi. Orada da bir üç üçün orada bəlkə işgəncə verdilər. Orada hansı işgəncələri gördünüz? Orada da elə deyib, işgəncələr kimi döyülmək, toka vermək. Hətta biz su istəyirdim, butulkanı çevirdilər, gətirib başından tökürdük. Belə biraz su tökürdük, deyirdim ki, ölmək. Onu da deyirdi, ölməmək üçün. Bu, məxsus olaraq bu Marquşavanda ki, sizi 3 gün saxladılar, orada yeməkdir, sudur, elə şeylər verirdi? Xeyr, mən 3 gün heç kim orada nə çörək, nə su. Mingəçevirdə də yemək su verirdi? Mingəçevirdə 3 gündən sonra verdilər, belə para çörək verirdilər. Yəni bir fal çörək? Çörəyin bir kusok. Bir kusok dəbi bir belə. Bir dilim? Bəli, bir dilim. Bir də biraz su verirdilər ki, yəni ölməmək üçün. Üzr istəyirəm, Mingəçevirdə hansı işgəncələrlə paralel, məsəl üçün öldürülənlər olurdu mu? Yəni bildinizmi, xəbər tutdunuzmu? Mingəçevirdə, xeyr, eşitmədim Mingəçevirdə, yəni görmədim o ölənləri. Ən çox ölənlər çeyd oldu Marquşavanda. Nəzərə alsa ki, bu, belə deyək də, bu vətənə xəyanət özü cinayətdir. Bəli. Və nəzərə alsa ki, bu güyamış ki, cinayətin araşdırılması prosesidir. Biz bilirik ki, cinayət prosesual məcəlləsindən ki, bu araşdırmanı mütləq şəkildə ya müstəntiq, ya prokurorluq eləyər. Və bu da hərbi struktur olduğuna görə vacibdir ki, hərbi prokurorluqdan kimsə iştirak eləsin. Bu, həmin işgəncələr və dindirilmələr sorğu-sual zamanı orada ya Bakıdan, misal üçün, 5 hərbi prokurorluqdan və yaxud da regional, yəni rayonun tərtərin hərbi prokuroru və s. var idimi, orada müstəntiqlər var idimi, sizə sual verirdilərmi, yoxsa sadəcə döyənlər sizə sual verirdi? Xeyr, Kimət Həsənov gəldi 708-ə, mən onda gözüm partlamışdı, o döyənlərin içində bir namaz qılan var idi. Onun isminə düşən də gözümü açırdı, deyirdi ki, heç ara baxma də, dən kiməsə baxarsan. Kimət Həsənov girdi 708-ə, girdi bütün hamıda əli bağlı, gözü bağlı, əlində tapancası var idi. Dedi ki, burdan heç kim sağ salamat çıxmayacaq. Mən belə baxanda maskalı vurdu məni. Vurdu təpiklə, dedi ki, bu şərəfsiz gözün kimi açıb. Üzr istəyirəm, siz Hikmət Həsənovun özünü gördünüz? Bəli, Hikmət Həsənovun özünü gördüm, əlində də tapancası var idi. Dedi ki, burdan heç kim sağ salamat çıxmayacaq. Hərbi geyimində. Bəli, hərbi geyimində. Polkovnik Hikmət Həsənov. Tək idi, yoxsa yanında səhabələri var idi? Yox, tək idi, böyründə, başında gördüm maskallar var. Sonra nə baş verdi? Tapanca ilə nə elədi? Tapancanı çıxartdı ki, dedi ki, yəni burdan heç kim sağ salamat çıxmayacaq. Mən də bunu belə baxanda maskallını belə burdan vurdu ki, bunu gözün kimi açıb, şərəfsizin gözün kimi açıb. Təzdən gətdi, skoçla təzdən bağladılar. Bəs bu hərbi prokurorluqdan, məsəl üçün Xanlar Vəliyev və yaxud da onun mavini general Şəfaət İmranov və yaxud da hər hansı bir prokuror orada iştirak eləyirdimi? Xeyr, onları görməmişəm. Yəni, sizə sorğu-sual eləyən yalnız sizi döyənlər idi? Bəli, bəli. İzahat alandan başdan gəlmişdirlər, amma polkom leytinat da var idi, mayor da var idi, kapitan da var idi. Gedirdi, izahat verib gəlirdi, haradasa mayın 16-17 olardı. Biz
zərər çəkmiş kimi də. Yəni siz özünüz bütün proseslərdən keçmisiniz. Siz nə başa düşdünüz? Yəni bütün bu hadisə niyə görə baş verdi? Yəni həqiqətən də mi xəyanət faktı var idi və bunlar sadəcə cinayət prosesual məcəlləsini pozub işgəncə verməklə üzə çıxarmaq istəyirlər, hansı ki işgəncənin istənilən növü Azərbaycan Respublikasında cinayətdir, yoxsa başqa bir məqsəd var idi? Siz zərər çəkmiş kimi nə başa düşdünüz? Valla, mən başa düşürəm ki, bu işlər canı qurmuş işlər idi. Belə bir şey olmayıb. Bu bütün bu proseslərdə bəzi zərər çəkmişlər. Orada kəşfiyyat bölüyünün komandiri Elmar Allahverdiyevin adını hallandırırlar ki, yəni döyülənlərin əksəriyyətini sırf onun üzünə durmaq üçün, yəni onun əleyhinə ifadə vermək üçün işgəncə verirdilər. Onu tanıyırsınızmı? Yəni sizə də belə sual verən oldu mu? Xeyr, elə sual verən olmadı. Yaxşı, bu işgəncə zamanı sizə hansı suallar verir? Sizdən nə istəyirlər? Niyə işgəncə verirlər? Yəni, boynuvu al, vətənə xəyanət eləmirsən və yaxud tank satmışsan və s. və yaxud, bu məlum, bəli, öz əleyhivə. Bəs başqa kiminsə üzünə durmağa sizi məcbur eləyirdilər, yoxsa yox? Məcbur eləyirdilər, belə məcbur eləyirdilər. Dedim, mən də aşbaz olmuşam, canı post görməmişam, kuxunadan çola çıxmamışam da. Kimin üzünə durmağa məcbur eləyirdilər? Deyirdilər ki, yəni, anarın toyunda erməni olub. Sən durursan anarın üzünə ki, anar faktudur. Anar hərbiçidir? Bəli, maxı olub. Haradadır o? Şeydə, qapanlıdır. Sağdır da? Allah verdiyev anar, tasının adı yadımda. Həbsdə deyil ki? Həbsdə olub, çıxıb. Şahin oğlu. O müxtəlif kanallarda müsahibə verib. Bəli, Rusibin qardaşı. Müsahibə verib o? Onu görməmişəm, amma Allah Rusib verib. Sərvə bəy, bax, biz baxıb görürük ki, hal-hazırda, misal üçün, ictimai rəydə bir müsbət değişiklik gedir də. Əvvəllər zərər çəkmişlər danışanda daha çox insan yazırdı ki, siz vətən xainisiniz, susunsun, dərinizi soymaq lazımdır və s. Amma indi bu ictimailəşdikcə insanların rəyi değişir və daha çox həqiqəti dərk edirlər. Amma məsəl üçün siz də danışanda dediniz ki, orada işgəncə görmüş hərbiçilərin sayı çox idi. Bəli. Sizcə nə qədər hərbiçi orada işgəncə gördü? Və bugün biz baxırıb görürük ki, çox az adam, yəni ki, başına gələnlərdən çıxıb danışır və ictimailəşdirir bunu. Susanlara nə məsləhət görərdiniz? Valla, susanlara belə məsləhətim ki, çıxsınlar, başlarına gələni danışsınlar. Yalandan heç sad olmayıb, yalandan olanları danışmasınlar. Başına nə iş gəlir, onu desinlər. Onlar da çünki çoxun tanıyıram, qorxurlar. Bizə də kağız vermişdilər, qol çəymişdilər ki, birdən çıxıb haradasa, nə isə danışarsan. Çox dəqiqə ilə uşaqlar var, qorxur ki, yəni, gəlin məni öldürərlər, yeniyərlər. Yəni, sizə də qol çəkdirmişdilər? Bəli, bizə də qol çəkdirmişdilər. Və sizə də demişdilər ki, danışsa sizi öldürərik və s. Bəli, bəli. Və siz indi qorxmursunuz, danışırsınız? Xeyr, mən haqqımı tələb eləyirəm. Və susanlara nə məsləhət görərik? Susanlara da məsləhətim odur ki, çıxsın, haqqı tələb eləsin. Mən məhkəmələrdə olmuşam, Şəki məhkəməsində olmuşam, Tərtər məhkəməsində çox olmuşam, Bakıda olmuşam. Elə bu işlə əlaqədar? Bəli, bu işlə əlaqədar. Bakıda Yəni, sizdən ifadə almışdılar da? Bəli, ifadə. Yaxşı, bəs bu məhkəmələrin nəticəsi olaraq sizi, yəni qanunu, yəni hüquqi olaraq zərər çəkmiş kimi tanıyıblar, hər hansı bir dövlət tərəfindən kompensasiya və sizin hüquqlarınızın bərpa olunması, bu səhv eləmirəmsə, biz söhbət eləyəndə çəkilişdən öncə uyğunsuzluqla sizi təxris eləyiblər də. Bəli. Bu, həmin o maddənin aradan götürülməsi istiqamətində hər hansı bir addım atılıbmı? Bəli, xeyr, addım atılmayıb, mən özüm Quliyev Tərtər məhkəməsinin hakiminə elədim, dedi ki, sən imen nüvayəni biletin göndəriləcək deyə Baykamata, orada təmizlənilib veriləcək. Baş verdi mi bu? Xeyr, mən də neçə dəfə getdim Baykamata, dedi ki, mümkün deyil. Bu məsələ artıq bu Tərtər faciəsi və şəxsən mən elə hesab eləyirəm ki, və inanıram ki, siz də razılaşarsınız ki, ordu hər bir millətin onurğu üstünüdür və ordu üzərində bax, bu cür faciənin yaşanması
və ələl xüsusda qeyri-əxlaqi işgəncələrin verilməsi milli qeyrətə toxunmaqdır. Bu məsələlər ki, 100 gündən artıqdır ki, bu mediada ictimailəşdirilir. Müxtəlif kanallarda bu işlərə qoşulub, hər birinə təşəkkür edirəm ayrı-ayrılıqda. Amma bunun fonunda biz baxıb gördük ki, adı çəkilən hallanan General Hikmət Həsənovdan heç bir reaksiya yoxdur. Amma bunun fonunda baş hərbi prokuror Xanlar Vəliyev çıxdı və belə bir bəyanat verdi ki, Tərtər hadisəsi barəsində danışılanlar nağıldır və kim bu barədə danışırsa nağıl danışır və yaxud da baş prokuror Kamran Vəliyev çıxdı dedi ki, Tərtər hadisəsi barəsində danışmaq bu səsküydən başqa bir şey deyil və absurddur. Siz buna necə münasibət bildirirsiniz? Canlı olaraq şahidsiz və bütün bu proseslərdən keçmişsiniz və fiziki olaraq o işgəncələri yaşamışsınız, nəinki başqasını görmüşsünüz. Nə münasibət bildirəyiniz? Olub, bizim nə gün hamımız var idi, getdik, belə işgəncə gördük. İndi deyirlər ki, bu yalandır. Orada mən olmasam çıxıb burada bu vermərəm axıcaq. Və siz, bax, bu başınıza gələn bu yaşanan hadisələrində bir nəticəsi olaraq ki, hakimiyyətdən heç bir reaksiya yoxdur və sizin hüquqlarınız bərpa olunmur da. Yəni, bu istiqamətdə nə müraciət eləyərdiniz? Azərbaycan xalqına, Azərbaycan ictimaiyyətinə və bəzi partiya sədrləri də var ki, müxtəlif kanallarda çıxıb, orada cinayət faktı olub deməklə, yəni ki, bax, bu cür çıxışlar eləyirlər. Nə müraciət eləyir? Kimə nə müraciət eləmək istəyirsiniz? Azərbaycan xalqına, yəni, müraciətim odur ki, olanlar hamısı yalandandır. İşgəncə, o, bizə deyirlər o vətən xainə, hamısı yalan söhbətdir. Bunu bütün qoyuq xalq bilsin ki, bizim kimi insanlar işgəncə çəkib, günahsız yerə. Və haqqınızın, hüququnuzun bərpa olunması istiqamətində kimə nə müraciət eləmək istəyərdiniz? Müraciətim odur ki, Cənab Prezident İlham Əliyevə səslənirəm ki, burdan bu işə tələb yetsin, şey göstərsin. Ki, sizin hüquqlarınız bərpa olunsun. Bəli. Bu, bəzi siyasi partiya sədrləri, misal üçün, deyirlər ki, bütün bu proseslərdə General Hikmət Həsənovun müsbət rolu olub, yəni bütün bu işgəncəni durdurub. Amma sizin dediyinizdən belə bəlli oldu ki, əksinə bu işgəncələrə başçılıq eləyib də. Siz şəxsən bir zərər çəkmiş kimi necə hesab eləyirsiniz? Hikmət Həsənovun bu işgəncələr prosesində bir rolu olubmu? Olubsa müsbət olub, yoxsa mənfi olub? Olub. Mənfi olub. Yəni, siz onu bu prosesdə, bu Tərtər faciəsində bir icraçı kimi, yoxsa sifarişçi kimi, bir günahkar bilirsinizmi? Bəli. Çünki mən gözüm açılan tarixdə onu görmüşəm mən, başqa adam görməmişəm. Və orada olduğu müddətdə yalnız sadəcə sizinlə danışdı, hər hansı bir hərəkəti, göstərişi, misal üçün işgəncənin növü barəsində və yaxud da razılığı, işgəncədən narazılığı, belə bir şeylər, ifadələr işlətdi mi? Xeyr, bir dənə dedi ki, yəni burdan heç kim sağ salamat çıxmayacaq, hamı boynuna alır. Siz düşünürsünüz ki, bu zərər çəkənlər ki var, danışanlar, Tərtər hadisələri barədə yığışıb, bir gün prezident aparatının qabağında bir aksiya keçirdirsiniz və prezidentə bilavasitə şikayət edirsiniz. Belə hara gedirsiniz, sizə işimizə baxan olmur. Belə bir şey olsa yığışıb gedərsiniz. Bəli. Bu, biz baxıb görürük ki, bu Tərtər işgəncəsinin və bu zərər çəkmişlərin və siz də daxil olmaqla hüquqlarınız bərpa olunmur. Yəni, sizin üçün ədalət ölkədə bərpa olunmur. Necə fikirləşir, bu nə vaxta qədər davam edəcək? Prezident bu işə qoşulana qədər. Cənab prezident. Yəni, fikirləşirsiniz ki, prezident özü müdaxilə eləməsə, heç bir sizin hüququnuz bərpa olunmayacaq. Xeyr. Təşəkkür edirik, vaxtınızı ayırdı Sərvər bəy. Və biz də əlimizdən gələn eləyəcək ki, həm Azərbaycan xalqını bu istiqamətdə marifləndirək və ümid edirik ki, növbəti görüşümüzdə biz artıq bir-birimizi təbrik eləyəcək ki, və inanın ki, bu məsələ daha çox ictimailəşdikcə Azərbaycan xalqı da sizə daha çox dəstək verir. Təşəkkür edirik vaxtınıza görə. Çox sağ olun. Sağ olun.